Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacı Bala Abutalıbov əvvəlcə Sabunçu rayonundakı 252 nömrəli məktəbdə aparılan yenidən qurma işləri və yaradılan şərait barədə dövlətimizin başçısına məlumat verdi. Bildirildi ki, bu məktəbin binası 1972-ci ildə inşa olunub. Məktəbdə əvvəllər 1100 şagird təhsil alırdı. Dövlət proqramına uyğun 40 sinif otağından ibarət 800 şagird yerli əlavə korpusu inşa olunub. 1900 şagird yerli məktəbdə hazırda 1176 şagird təhsil alır. Məktəbin bütün sinif otaqlarında ayrı-ayrı fən kabinetlərində əsaslı təmir və yenidən qurma işləri həyata keçirilib. Açıq və qapalı idman meydançaları yenidən qurulub. Müasir stil sistemi quraşdırılıb. Prezident İlham Əliyev sonra Sabunçu rayonundakı 80 nömrəli orta məktəbə gəldi. Burada da görülən işlərlə bağlı dövlətimizin başçısına məlumat verildi. Bildirildi ki, bu orta məktəbin binası 1969-cu ildə xalqımızın ümummilli lideri Heydər Əliyevin birbaşa təşəbbüsü ilə inşa olunub. Ulu öndə 1975-ci ildə məktəbdə olmuş müəllim və şagirdlərlə görüşmüşdür. 860 yerli məktəbdə 1110 şagird təhsil alır. Gələn il üçün 30 sinif otağından ibarət 600 şagird yerli yeni korpusun inşa olunacağı gözlənilir. 80 nömrəli məktəbdə də bütün sinif otaqları, fən kabinetləri, iclas və idman zalları əsaslı şəkildə yenidən qurulub və lazımi avadanlıqla təchiz edilib. Burada da ən müasir stil sistemi qurulub. Yaradılan şəraitlə yaxından tanış olan dövlətimizin başçısı görüləcək işlərlə bağlı müvafiq tapşırıqlarını verdi.